Info Xəbər kanalından hər kəsi salamlayırıq. Kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə köçək xəbərə. 44 günlük vətən müharibəsindən əvvəl Ermənistanın başnaziri Nikol Paşinyanın Azərbaycanın Qarabağ bölgəsinə səfərləri intensiv xarakter almışdı. Paşinyanın Xankəndinə və Şuşaya hər səfəri Azərbaycanın cəmiyyətində böyük ajiotaj yaradırdı. Ermənistanın hökumət başçısının dövlət adamına yaraşmayan davranışları ikrahla qarşılandı, uzun müddət sosial şəbəkələrdə müzakirələrə səbəb oldu. Maraqlıdır, Paşinyan indi niyə Qarabağa gəlmir? Milli Məclisim deputatı Agil Abbas Yeni Sabah Azad açıqlamasında Paşinyanın bir də Qarabağı görməyəcəyini deyib. Azərbaycan torpağına onun gəlməyi ixtiyarı yoxdur. O ölkənin başnaziridir. Hansı ölkənin başçısı icazəsiz başqasının torpağına gələ bilər? Ağlı başında olan adam gəlməz. Bundan qabaq bütün beynəlxalq aləm onun tərəfində idi, amma indi deyil. O bu səbəbdən səfər edə bilməz, artıq bitdi, qurtardı. Bu məsələyə nida işarəsi qoyuldu. O bir də Qarabağı görməyəcək. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlunun sözlərinə görə Paşinyanın səfəri olsa, Azərbaycan qoşunları Ermənistana gedəcək. Ermənistan məğlub tərəfdir. Bu səbəbdən də Azərbaycanın şərtlərinə əməl etməyə məcburdur. Bu, həm Azərbaycanın təzyiqi, həm də Ermənistanın özünün daxili əminliyi ilə bağlıdır ki, getməyi təhlükəlidir. Məğlubiyyətdə uğradıqlarına görə artıq özlərini qalib hesab etdikləri dövrdəki kimi davrana bilmirlər, davrana da bilməzlər. Onun səfəri olsa, o deməkdir ki, Azərbaycan qoşunları Ermənistana da girəcək.